I'm gonna love you. Herkese lütfen veren insanım sonra bugün Serap'ta Point Blank Türkçe'ye kaldığımız yerden devam edelim. Bugün Serap'ta Chris SV Match ile oynayacak. Chris SV Match necə deyirlər, başka Chris'lerden fərqlənir mi deyəsini bilmirəm. Çünkü Chris'im deyəsən qalmıyor hiç mənim. Chris'im yoxdur. Sənim Chris'im yox deyə bilmirik ki, yəni fərqlənir ya yox. Yəni açıb Chris'imiz oynayacak gördüyünüz kimi Famaskiya 2'de açıb. Çünkü yəni, videolar dediğim kimi işte, yəni, o videoda deyəsən dediğimde yəni, videoları arda çəkməyə çalışıram. Çünkü hər dəqiqə yəni, mənim vaxtım olmur video çəkmək üçün. Görək bunu nəyə aiddir? Chris SV Match dizaynı tamamlandı. Sizə nasıl yardımcı olabilirim deyir. Match serisi bildiyiniz kimi, yəni Match'in şeyde avqu var idi deyəsən, maskası var. Yox, Match'in maskası yox, yox. Match'in əsas yəni avqun görmüş yəni çox biz elə istifadə olunan avqudur. Chris'i demək olar ki, mən nadir görürəm. Yəni gördüyümü deyə bilmərəm ki, yəni bu qədər şey Chris SV Match görmüşəm ya yox. Yəni yadıma gəlmir. Kütüphanə var, yəni kütüphanəyə girək deyəcəydim ki, qaqaş şu oyunu qutarıb. Nə olub? 15 dəqiqə nə olubdur hadır? Bu niyə belədir? Bilən var, zəhmət olmasa yorumlara yazsın. Bu niyə belədir? Sabah niyə 5 dəqiqə oynayır ha? Şeydi bu verik, xiri, şey verik. Adı nədir onun? Ne deyirlər ona? Yəni də şey puanla qız oyunçu alırsınız. Həm bala puanla maska alırsınız. Demirsən amma şey eləyirsən. Yəni gəlib burada 5 dəqiqəlik oynayacaq. Nəsə ala girək bizə yaxşı. Kütüphanə mapimizə 5 dəqiqəlik oynayaq. 10 dəqiqə öpürəm yedim. Varam da bu qaqaşa varam. Kurtarıcı mələklə. Kurtarıcımı kurtarıcı yəni qaqaşın adı Allah. Qaqaş özü desə necə yazdım bilmirəm. Yəni qaqaş ağzına gələn belə eləyib. Həbs, adı hazır. Təzə ad qoydum özümə. Eləyib belə bir şey çıxıb ortaya. Çünki oxuya bilmirəm. Və odan da adı maşallah yəni gördüyünüz kimi. Yəni hələ ki mod görmədim. Yəni lobbydə görsəm xahiş eləyəcəm yenə də otağın adlarına nəzarət barəsində. Çünki odan adları yenidən əvvəlki vəziyyətə dönür. Yəni bu çox pis vəziyyətdir. Yəni qaqaş bu dəyişdi. Hal oldu. Kurta adını deyə qədər qaqaşın adını deyə bilməsəydi o da adını deyişdi. Hal olsun. Bu headshot kildi bura. 2 dəqiqə qutaracaq. Burası qaqaş gözləyəcəyik elə biz burada. Həmin beyin çöndü bir dəqiqə. Chris ünvanını qoyacaq. Əsəbləşdim. Sat turn back kontrolü neyin yala biz. Bomba lazımdı ama. Bomba lazımdı, lazımdı. Alma, lazım deyil. Çıx keç. Go. Masterini səni gözləyək qaqaş. Bu nədir ala? Bəs dürün ala. Nə olubdur? Hadır. Hə başladı. Axır. 2 saat sonra başladı. Çürüdüm hemen lobide gözləməkdən. Qaqaş bir nəfər qo eləsin biz də oyunumuza başlayaq. Biz də oyunu oynamaq istəyirik. Bəs bomba atış ünvanı nə edəcəm mən bilmirəm. Mən öyrənmişəm bomba atış ünvanı. Mən mala ora bura bomba atmağa biraz ata bilirəm. Arka-arkaya tam kafadan vur. Arka-arkaya tam kafadan vur deyəndə. Anlamadım abi. Və balta ilə oynayacağam bir dəfə. Biraz dəyişiklik. Bir də alien bombası əvvəldən. Alien bomba dəyişib elə bir belə bir amma görən var. Aa, doğrudan dəyişib ha. Yoxsa bu xarakterdə fərqli götürür. Abi bu qaqaş nə ora bizim bazaya gəlib yetim? Brat, əm oğlu. Al qavu çox pis yanı var. Bunu at. 2 dəqiqə gözləyin. Bunu tut. Gəlin. Gəlin oğlu. Bu sən deyil də, o bir səhə yanı 4-5 nəvə idi. Tək deyil axı. Təhlükə hələ davam edir. Siz niyə qaçmışsınız orada sən? Hə, orada bir səhəsi gördüm. O, bunun bu, elə bir şeydir. Seyir açı daha çoxdur belə. Yoxsa mənə elə gəlir. Məncə seyir atışı bunu daha çoxdur. Yəni başqa silaha baxanda. Orasını da bilmirəm. Necədir, nə deyil. Məncə, hə, seyir atışı bəlkə mən ünvan girmişəm, ona görə mən öyrənməmişəm ünvan girməyə, yəni. Seyir atışı da heç vaxt girməmişəm, yəni. Bala bir dəqiqə. Ola, nə olur? Nədir bu, balayırlar buraları. Minax. Minax. 2 kişi. Gəl görmə, o birisi sıradaşlar. Boş. Mütü taradım ala. Mütü mütüdən taradım özü. Amma dizaynı qəşəngdir görsə, yaxşı görsən, yəni yaxşıdır. Sarı amma mən şey tünd rənglər daha çox istəyirəm. Bax Chris SV Flash da ondan çox xoşum gəlir. Let's Flash. Mən Flash serisi məncə bütün şeylər qəşəngdir. Mən Flash serisini sevirəm. I love Flash serisi. Bir turistdə eski də Flash serisi çox xoşuma gəlir. Ciddi yəni oyunda ən bəyəndiyim 2 yəni seri. Bilmirəm, PvP-də esin təhcə alqı var, yoxsa hər şey var, onu bilmirəm. Amma məncə hər şey olar. Amma durdan çox şey. Ala, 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 qaqaş, palit oldu. Sən kim sən, hə? Ay, bu səhvən gəldi, o üstəki səhvən gəldi, söhbətə yazıq o öldü. Bu tırkalada o öldü. Niyə ala, sənə təzəkə, nə var, nə, şüt. Həllə oradadır görəsən o. Hə, oradadır, həllə oradadır.
Başka ne sefer öldüm sana göre? Hamını öldürdü. Takımda hiç kes kalmadı buna göre. Bir kutu. Ona göre öldü bu adam. Adam yok dala bazalarında. Hara gitti bu millet? Aha adam. Aha adam. Ha bu kakış hemşe de bir tarafa. Bu kakışı vuran oldu. Niye? Bu kıl karanı. İki defa da kesir bir tarafa. Oyun başına kesmişti bir defa da. Kesir bir tarafa bizim takımda tabi o kakış. Kokuş ne kaşın rahatlıkla tayyiri. Hayattaki rahatlıkla bak alır. Dümdüz hamurun ortasında adam var. Rahatlıkla bir şey olur daha. Allah şehrin ortasına kaçır. Ala. Gelirler. Ona bir ordu adam yer babu saniye emin. Gelir. Bir ordu ne dalar? Beş neve gelir. Biri tullanır, biri kaçır. Heresi bir şey var. Ne olur valla? Free kill ne olur? Şimdi biri gelir. Bir tara bu tarafta da var ya yok. Kim intihar etti ala? Ala bomba. Ele verdim bizim bomba ona göre. Çünkü bomba istedim geldi. Ala çok kaçtı ne bileyim bile çok kaçtı. Ama Seratçı dolan yükseydi yani bence ünvanıma göre. Çünkü ünvanım Seratçı izledi ben hiç vakit demiyor. Demiyor ola çeşitli yani gördüm size. Ben hiç vakit Seratçı girmiyor. Ben nasıl girem yani kesme kontrolü bir de bomba çıkıyor. Neyse bir de yani de bombaya ait olmam bana. Kokuşun doğal yine. Hoş. Bir dakika zarafet eledi de bekle öldü. Ölmü ne olur kokuş. Ne tüden vurdu? V3'ün bence alma gelmeyene çok az müddet kalıp için yani. Demiyorlar ki ben bir maksimum 2 ayı çayı aldım. Maksimum yani ha 2 çayı. Yani V2'sin gözden temizledi beyler yani hem bir hevesin gözü yok daha mı diye ağrıyır yani hem mala gelmezse de zor olmaz diye. Bence çok adam gelmesin diye çok adam gelsin diye. Ben bence ama Rus yeniden yani evvelki şeyine görmekten gayet bence point. Çünkü yani teze bir kişiden de tamı istedi ama sonradan yani gördüler ki pis değilmiş. Yani oynamak lazım da bir tarafa yani. Yani vurma tamam. Allah buna dualı sevmesem öldürerim belki de. Gülüm gücü var ya. He, çok adam yani olumsuz şey dedi yani ne dediğim yani ses verip şey pis boşumuza gelmedi ama yeniden oynanmaya başladım bence yani belki hürmetine kaydım 3 kişi gördü 4 kişi tam kafadan 4. kişi tam kafadan bu kadar 2 kişiye uyku yok niye? Neyin yala kofedatı dedi neyin yalanları hay hara kaçsan hay ne oldu ala ala kakaş ışınlanır hay. Vur şunu onu dedik o neydi bu kim bilmiyor misli o? Bizim bazı seçenekte doğru şu laf var. Burada mı? Valla ne tene ver gelmiş üstüme. Kalkın kaskı şansa bak. Kaskı yok. O değil o başkası. O ölüydü. Bir tanesinin kaskı düşüyor ama 100% yani. Az bazen kaskı yedim. Denk gördüm seni. Kim gözlüyor kaka? Kim gözlüyor kaka? Ana bu kimdi kaka şu silahı oldu. Köyün ehdi neyse silahı. Konkret ağzım sizi sokucu kaka bir tane bak gündeyse tez almışım da. Şimdi ben de bir rey bildirecektim. Çünkü kaka şöyle vurdu ki rey bildiremedim ya o derece. Allah'ım. Eski de yaman oynuyor millete yani eski. Doğrudan yani bence puan ürünü olan bir APC bile eski yani puan ürününün hakkını veren silahlar bence. Kırmızı takım havada kazandı. Öldüm valla havada kurtardı oyun. Tullandım oyun kurtardı düştüm aşağı. Gel hele çok maraklı çikolide gelecek başımda gelenler hele. Çünkü çikolata hem kangarası düşür yani ortadan hem biri kaçır biri tullanır falan. Çikolata biraz maraklı olur ona göre. Augun niye göre yani puanla o kadar yakışı değil? Çünkü Augun yani 30 gülle doğrudan serdik mesela bir Augun. Yani Augun dediğin taramalı silahdı. Mesela eskide 30 gülle polunu eritmeyi olur yani. Yani hep beden atıp ya beden etsin ya da heysansın tutur. Ama Chris'te Augun'da bir vaziyet ele değildi. Ama affedin mesela 30 gülle %100 bir tane heys atabilirsin. Yani. Aldı biraz tar yas yere yani 5-10 dakika hayalim silahla kalır ki kalır böyle. Ete sen ne var ne? Şişt ya yaşıyordur diye. Ola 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 ben kaçıram sen ben. Ola iiii. Kuş tarafa kaç ses kaçtım kaç. Tamam yok sen. Neden lan? Sen neden vurdun Oni? Kimse var burada hiç kes yok diye vurdu. Anı zaman. Onu bassak ne olur? Hiç ne olur? Basmazlar ne olar? Buna basmazlar ne olar? Mesela. Bırak cemaat karşısında da kaçın görev biz arkada tavırak tarayalım diye.
Hayır, bazavda düşmən yatır. Xəbərimiz var imiş, xəbəri var imiş, qardaşım hal aldı. Bizim xəbərimiz yoxdur, xəbəri var imiş, qardaşım hal aldı. Fəxrləy. Ala, qardaş ölmədi, baba taradı, hə, bu məsələ. Mən oldum, taradım, qardaşım danı sıfır idi, nəyi var ərik? Ola, var etdi o yox, mən deyim, kim var etdi, ola, qardaş, Vendetta necə tarıydı, otur, Alek, Alek, yox, Vendetta, Vendetta oradan çıxdı, ola, hə, o isimiş. Hə, o Alek oturur, yaman tarıydı, onu vurun, ola. Qardaş, həldə orada otur, bax, bu saniyə durma, qardaşım. Ola, nə oldu, o arada mən getdim. Bu qardaşı vurdular, mən getdim, olmaz ebe. Nə tərsində var, ola, o, o, heysatı, ola, olsun. Taxtdan adam heysatı, mən inşallah burada ne deyim, ə Yavaş yavaş yağında sürəm. Düşmən bazasına sızıram yavaş yavaş. Ala, sızıram mədim, yolda vurdu. Heç sərəd oradan getə bilmək mümkün deyil, ala, qabaşlar. Sərəd qruplar, neyliyiblər, hə, orada. Tarıyırlar. Qaldım orada. Zorba çox pis deyil, qabaq takımda şeydir. Ortağın çeyirməyə çalışır. Chris nəndə özü bildiyim kimi, yəni. Al, qabaşı heç necə dəydi, ala, ala, ona necə necə dəydi, çox maraqlı. Hə, bu nə heç necə dəydi? Bu qaqış alik, yenə uğradı. Bu qaqış, yəni malı qaqış. O qaqış yəni əsl həyata bağlayıb onu. Gedir bir yerdə, dayanır, tarıyır da malı. Chris uzaqdan heç yəni, yəni Chris yəni uzaqdan sıfır. Sıfır böl, sıfır vur, sıfır. Yəni o dəyək. Sıfıra bölmək ömrünü yazılma var səndi. Böl, böl, beynin üstünə cəsər. Al, bu olmaz, bu heç, heç olmaz. Ola, ona heç dəymədi. Hədinə, burada Chris... A, burada Avranki Avuqdur, şeytaqdır, alaqsa. Chris Avuq. Chris Avuq, Chris Avuq, yəni pis Avuq. Chris Avuq. Nəsə. Yəni, burada alasan Avuq, şeytaq qız adı, targəsində. Aynə, o təhərdə. Burada mənə deyiş. Nəsə. İki nəfər öldürdüm, polun bazalarına girə bilirəm, Allah əkbər. Mən qaçıram. Arxama da bir yer, arxama. Qaqa, vurma, sən vurma, vurma. Qaçdım, ala, sən öcətdim, yerdim bazadan, halal dəmə. Fəx eyləm, ala özümdə. Zətər nəyət, nə var nə? Mən axtardı, sən. Yox, əmək əqəq. Mən getdim, işim var, 2 dəqiqə gəldim. Adam mağzımın sinəsini haradansa vurur, işləmə. Zətər nəyət, nə var nə? Yavaş gəl. Bu şafiqdan vurdu, bura gəldim, bəsə xəbər yoxdur, mən buradayım. Selamın, əli üçün belədim. Aha, bir dənə ABT-li Xəbərlər yoxdur ki, üstə məncə var ya xəbərlər, hə, bu. Neyi var imiş? Bir, nə var idi? Mən də gərək gözləyərim, aşağı düşməzim ki, adam çağırır. Aşağı düşdüm ki, adam çağırır, yəni gəlin arxamda. Hadi, saldırıca gecək. Canım, xəbəri var imiş. Gəlir. Mənə özürəm asılıyım. Saldırıca, pro deyib, bir ailə deyib. Burası bizim takım iki nəvəl düşürsə, maşallah, yəni, inşallah, arzu edirik. Biz polunu qabaq bazaya girə bilərik, öz düşürsəm. Ay, dən o jıqılıtırdın vursunlar. Vatən, puşlayan vaxtı vursunlar, indi yox, indi yeri yox. Nə vursunlar, indi vursunlar, ala, indi mən çatana hamıda olacaqlar. Yanıb sözlər özlə, heç. Ala, bu qaqış ölüb. Qaqış ölüb, bir qorunur, ala. Mən üstdən gecəm bu dəfə, bu dəfə üstdən gecəm, amma yox, gecəm. Bu o saniyə, kes, qaçdıyım. Ən azı iki dəfə bazaya, kimdir, sən orada nə işin var, hə, orada bizimdir. Sən, nə var, sənə, ala ölmədi, sən ölü, o, necə ölmədi, ala, o, ölmədi, ola, ekranı qırdım, ala, o qaqaşı nə qədər vurdum, ala, mən, ürəyim sıxılır, sıxılır, ürəyim, qaqaşı nə qədər vurdum, ala, belə şey olar, ha, qaqaşı o 2 saat taradım, ölmədi, bunun hasarını etədim, ya, hasarını göstərin, ölməm, 21, bunun 22, bunun 23, bunun 23, 24 var, artıran var, 24, hə, 24 deyil, bu da 24, vəsə, Peyta söhbət, bu 25 olar bu eğitim, yox, düşdü lapda, bu örməksiz oldu, ala, bu nə örməksiz? Nəşə belələr bu video olub, bu qədər videonu bəyənsəz, bəyənməyə verməsəm, unutmayın, bu videoda sizlər bilək, Chris SV Metz-lə oynadıq. Maraqlı bir video oldu, düşünürəm ki, əgər videonu bəyənsəz, bəyənməyə verməsəm, unutmayın, nəşə belələr, sağ olun, görüşənədək.